Həyatın çətinliklərini görmüşük, amma bundan sonra daha çətinliklərə dözümlü olmaq, dayanmaq üçün ayaq üstə dayanmalı, möhkəm olmalı. Talıblı Asif Soltanağaoğlu, 21 yaşlı bu gənc vətən müharibəsi qazisidir. Hərbi xidmətinin bitməyinə 4 gün qalmış haqq savaşımız başlayır. Asif də elə bu tarixdə, yəni 2020-ci il 27 sentyabrda döyüşlərə qatılır. Xocavənd, Füzuli, Ağdamın azad olunması uğrunda gedən döyüşlərdə iştirak edir. Hərbi əməliyyatlar zamanı sol ayağını itirir. 2000-ə düşərək sol ayağımı itirdim, sağ ayağımı 15 qədər operasiya aldım, başıma kontuziya, görmə zəifliyim 10%-ə düşdü. Bundan sonra hərbi hospitalına yatdım. Orada yanvar ayın 23-sinə qədər Papayın hospitalda yatdım. Oradan çıxdıqdan sonra daim mütəmadi müayinələr getdi, müalicələr getdi. Müharibədən sonra qazimiz protezlə, avtomobil və mənzillə təmin edilib. Hazırda səhhətində hər hansı problem olmadığını deyən qazimiz iş üçün müraciət edib. O, Abşeron rayonu Xırdalan şəhərində yerləşən Heydər Əliyev adına parkda nəzarətçi kimi fəaliyyət göstərir. Bir çox iş təklifləri olur. Sadəcə özümə uyğun, yəni yaşadığım yerə yaxın olduğuna görə, həm də iş rejim rahat olduğuna görə işlə təmin olunum öz istəyimlə. Qrup 50 təmin olundu və onun pensiyası da hal-hazırda məqam edir. Yəni işlə təmin olunduqdan sonra burada verilən əmək haqqı, yəni pensiya ilə üstəyə gələndə, yəni hər kisi bir işdə yəni, artıqlamasına qan edir. Yəni belə baxanda 21 yaşım var, niyə də qan eləməsin həm maddiyyat. Onu da qeyd edək ki, qəhrəman qazimiz Füzuli, Ağdam, Xocavənd rayonlarının azad edilməsinə görə cəsur döyüşçü medalları ilə təltif edilib. Mən bəzi qazi dostlarıma demək istəyirəm ki, özlərinin sıxıntı ümumiyyətlə salmasınlar. Çünki bunun özü də bir fəxirdir. Ən azından biz bugün burada hər kəsin üzündə təbəssüm görürüksə, yəni uşaqları rahat gəzərək, əylənərək görürüksə, bunun özü bir fəxir olmalıdır onlar. Onların bugün burada rahat gəzməyində ən azından bir qram faydamız olubsa, yəni ona şükür edib hər gün, hər dəqiqə onlara baxıb sevinmək lazımdır. Çünki onların bugün burada rahat gəzməyinə köməkli olmuşuq. Buna görə özümüz sıxıntıya salmaq, stresə salmaq və yaxud da başqa bir şey, heç bir şey lazım deyil. Bunun özü fəxir olmalıdır hamı üçün.